Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Sentyabrın 12-sində Azərbaycan Respublikasının Nazirlər Kabinetinin ölkədə tətbiq edilən karantin rejiminin qaydalarına dair qərarı imzalanıb. Nazirlər Kabinetindən verilən xəbərə görə, qərarı əsasən 2020-ci il 14 sentyabr saat 06:00-dan etibarən Bakı metropolitenində sərnişin daşıma fəaliyyəti bərpa edilir. Sentyabrın 30-una dək digər ictimai nəqliyyat növləri kimi şənbə və bazar günləri metropolitenin sərnişin daşıma fəaliyyətinə fasilə verilir. Çimərliklərdə ictimai şəbəklərinin fəaliyyətinə icazə verilir. Sentyabrın 30-una dək ölkə üzrə xüsusi karantin rejimi tətbiq edilmiş ərazidə aşağıdakı sahələrdə tətbiq olunan məhdudiyyətlər saxlanılır. Yük daşımaları istisna olmaqla ölkə ərazisinə yerüstü və hava nəqliyyatı ilə giriş-çıxış. Ölkənin şəhər və rayonlarından yerüstü və hava nəqliyyatı ilə sərnişin daşımaları, dəfn mərasimləri istisna olmaqla dini ritual xidmətləri, eləcə də mərasim zallarında, çadırlarda və digər qapalı məkanlarda yas mərasimlərinin təşkili və keçirilməsi. Tədbirlərin təşkili üzrə xidmətlərin, o cümlədən bu sahədə müştərinin evində və ya digər məkanlarda ad günləri, toy, nişan və bu kimi mərasimlərin təşkili. İctimai yerlərdə, o cümlədən küçələrdə, bulvarlarda, parklarda və digər yerlərdə şəxslərin 10 nəfərdən artıq qruplarda cəmləşə,